Salam verecek. İlk növbədə sizi tarixi qələbə münasibətilə təbrik edirəm. Hesab edirəm ki, bu qələbə Azərbaycan idmanının tarixində qalacaq. Çünki ilk dəfədir ki, ölkəmiz komanda idman növündə Avropa çempionu olmuşdur. Və bu qələbəni siz qazanmışsınız. Mini futbol üzrə milli komandamız. İdmanın inkişafı ilə bağlı çox işlər görülüb Azərbaycanda, ancaq bugünə qədər komanda idman növündə biz böyük uğurlara nail ola bilməmişik. Düzdür, iki dəfə bizim şahmatçılarımız Avropa çempionu olmuşlar, amma şahmat fərdi idman növüdür. Sadəcə olaraq komanda şəklində çıxış etmiş bizim şahmatçılarımız bu böyük nailiyyəti əldə etmişlər. Ancaq oyun idman növlərində belə bir qələbə olmamışdır. Ona görə bu qələbənin çox böyük mənası var və əminəm ki, digər idman növləri üçün bu çox gözəl nümunədir. Düzdür, bu tarixi uğuru təkrarlamaq heç kim üçün asan olmayacaq, amma hər halda biz çalışmalıyıq ki, təkcə fərdi idman növlərində deyil, eyni zamanda komanda idman növlərində də Azərbaycan idmançıları beynəlxalq yarışlarda yüksək nəticələr göstərsinlər. Fərdi idman növlərində isə bildiyiniz kimi bizim çox böyük uğurlarımız var. Olimpiya, dünya, Avropa şampionlarımızın sayı çoxdur və əminəm ki, artacaq. Və beləliklə, komanda idman növlərinin İnkişafı imkan verəcək ki, idmanın inkişafı hər tərəfli olsun. Şadam ki, komandamızın tərkibi yerli idmançılardan ibarətdir. Həm oyunçular, həm məşqçilər, mütəxəssislər. Bu məni xüsusilə sevindirir. Və onu da bilirəm ki, mini futbol üzrə bizim komandamız cəmi ikinci dəfə Avropa çempionatında iştirak edir və artıq çempion tituluna layiq görülüb. Mübarizə gərgin olub, istənilən idman növündə Avropa çempionatları çox gərgin keçir və əlbəttə ki, Avropanın ən güclü komandaları orada təmsil olunur. Və çempionat boyunca göstərdiyiniz həm peşəkarlıq, həm deyə bilərəm ki, böyük fədakarlıq bax, bu qələbəni mümkün edib. Siz xalqımızı sevindirmişsiniz və təsadüfi deyil ki, Azərbaycan vətəndaşları sizi böyük məhəbbətlə havalimanında qarşılayıblar. Mən sizi ürəkdən təbrik edirəm. Bu doğrudan da çox böyük qələbədir, tarixi qələbədir. Hər dəfə beynəlxalq yarışlarda idmançılarımız qələbə qazananda əminəm ki, hər bir vətənpərvər insan qürur hissi keçirir. Hər dəfə bayrağımız qaldırılanda hər birimiz sevinirik. Qələbələr xalqımıza yaraşır həm döyüş meydanında, həm idman arenalarında. Və əminəm ki, bundan sonra da Azərbaycan idmançıları beynəlxalq yarışlarda vətənimizi ləyaqətlə təmsil edəcəklər. Dövlət tərəfindən bütün şərait yaradılıb və idmanın inkişafı ilə bağlı heç bir maniyyə yoxdur. Əksinə, dövlət dəstəyi daim göstərilir. Ancaq mini futbol idman növünə gəldikdə bizim üçün bu nisbətən yeni idman növü olduğu üçün bu sahədəki nailiyyətləri bax, siz özünüz qazanmışsınız. Mən deyə bilmərəm ki, mini futbolçular üçün hansı xüsusi şərait yaradılmışdır, yaxud da ki, xaricdən tanınmış mütəxəssislər dəvət edilmişdir, ya da ki, məşqçilər dəvət edilmişdir, legionerlər dəvət edilmişdir, yox. Bunların heç biri olmuyor.
Ona görə sizin qələbəniz çox böyük qiymətə layiqdir. Siz özünüz bu qələbəni qazanmışsınız, əlbəttə ki, federasiya və idman mütəxəssisləri, məşqçilər və oyunçular, idmançılar, komanda deyəndə mən bunu nəzərdə tuturam. Siz bu qələbəni halal zəhmətinizlə qazanmışsınız. Azərbaycanda idmana da, idmançılara da diqqət göstərilir və idmançılar dövlət tərəfindən hər zaman qayğı ilə əhatə olunurlar. Və bu təbiidir, çünki idman həm ölkəmizin beynəlxalq nüfuzunu qaldırır, idman qələbələrimiz eyni zamanda sağlam həyat tərzini təbliğ edir. Və bu hesab edirəm ki, daha vacibdir. Çünki hamımız istəyirik ki, Azərbaycan xalqı sağlam olsun, gənclər idmanla məşğul olsunlar kütləvi sürətdə və idman kütləviliyinin genişləndirilməsi üçün və idman qələbələrinin əldə edilməsi üçün dövlət idmançılara, klublara, federasiyalara həmişə böyük diqqət və qayğı göstərir. Və əminəm ki, bundan sonra mini futbol federasiyamız da dövlət tərəfindən eyni qayğı ilə əhatə olunacaq. Siz öz qələbənizlə göstərirsiniz ki, əgər iradə və peşəkarlıq varsa, vətən sevgisi varsa, hətta bəziləri üçün əlçatmaz olan nailiyyətləri əldə etmək olar. Mən əminəm ki, Azərbaycanda heç kim sizin qələbənizi gözləmir. Bilmirəm, özünüz gözləyirsiniz yoxsa yox. Bəlkə də artıq çempionat gedə-gedə bunu hiss eləməyə başlamışsınız ki, bu mümkündür. Amma əminəm ki, mən daxil olmaqla Azərbaycanda heç kim bu qələbəni gözləmir. Və bu qələbənin iki qat sevinci məhz bununla bağlıdır. Yəni, bu göstərir ki, mümkündür. Ən güclü rəqibləri məğlub etmək mümkündür. Əgər komanda ruhu varsa, yenə də deyirəm, peşəkarlıq, vətənpərvərlik varsa. Bilirəm ki, bir çoxlarınız ayrı-ayrı işlərlə məşğulsunuz. Sözün əsl mənasında həvəskar idmançılarsınız və mini futbol sizin üçün bir, əgər belə demək mümkündürsə, hobbidir. Sizin qarşınızda Avropanın ən güclü komandaları, əminəm ki, o komandaların maliyyə təminatı, dəstəyi və digər üstünlüklər sizinkindən qat-qat artıq idi. Amma buna baxmayaraq, qələbə qazanmışsınız, hamımızı sevindirmişsiniz və öz adlarınızı Azərbaycanın idman tarixinə yazdırmışsınız. Mən sizi bir daha təbrik edirəm və yeni uğurlar arzulayıram. Əlbəttə ki, bu uğuru təkrarlamaq çox çətin olacaq. Amma əminəm ki, komandamızın gələcək perspektivləri də çox gözəldir. Və əminəm ki, bu qələbədən sonra gənc nəsil, uşaqlar, yeniyetmələr bu idman növünü seçəcəklər ki, sizin kimi Avropa çempionu olsunlar. Bir daha təbrik edirəm, sizə yeni qələbələr arzulayıram və təşəkkürümü bildirirəm ki, Azərbaycan xalqını bu gözəl qələbə ilə sevindirmişsiniz. Məhtərəm Cənab Prezident, mən icazə verirəm bütün sizlərə adından, bütün futbolçularımız, heyətimiz adından, məşqçilər adından sizə dərin təşəkkürümü bildirirəm. Bugün bizim üçün çox şərəfli bir gündür. Çünki siz də doğru qeyd etdiniz, uşaqlar öz halal zəhməti ilə kubu sizin qarşınıza gətirib. Biz doğrudan da çox şadıq və sizi əmin etmək istəyirik ki, bundan sonra da biz var gücümüzlə çalışacağıq ki, bu qələbələr ardıcıl olsun. Möhtərəm Cənab Prezident, diqqətinizə çatdırım ki, mini futbol qeyri peşəkar idman növü olsa da əhali arasında çox geniş yayılıb və biz 2017-ci ildə
yararlar geldi ki, federasiyanın yarada ve 2018-ci ildə artıq həm Dünya Milli Futbol Federasiyasının, həm Avropa Milli Futbol Federasiyasının üzv seçildik. Və 2018-ci ildə Ukraynada keçirilən Avropa Çempionatına qatıldıq və bu bizim üçün çox böyük təcrübə oldu orada iştirak eləmək. Və bildiyiniz kimi pandemiya dövründə qapanmalar oldu, amma biz məşqləri dayandırmadıq, məşq elədik, xüsusilə bu çempionata hazırlaşırdıq və artıq bu çempionat başlayanda biz tam hazır idik və əlbəttə ki, bizim üçün əsas iştirak idi, siz düzgün vurğuladınız və uşaqlar üçün böyük bir təcrübə idi, amma biz hər oyundan oyuna necə deyirlər, iştahımız artırdı. Yəni oyunlar gəlirdi. Birinci oyunumuzu ucuzduq Avropa çempionlarına qarşı, Rubinyaya qarşı. Amma sonra İspaniyaya qarşı möhtəşəm qələbə gəldi və başqa ölkələrə biz üstülədik. Və xüsusilə finalda biz yenə də Rumunlarla üzləşdik və əlbəttə ki, burada məşqinin super taktiki gedişlərini biz gördük və orada bunu rəqiblərimiz də vurğuladı və biz demək olar ki, səhv etmədən qələbə qazandıq. Əlbəttə ki, Cənab Prezident, bugün danılmaz bir faktdır ki, siz idmançılara böyük bir qayğı göstərirsiniz, xüsusilə idmana və onları həmişə qəbul edirsiniz və inandırım sizi ki, hər bir oyunçu daha da irəli gələndə biz görürük ki, bəlkə də Cənab Prezident bizi qəbul edəcək. Biz sizə çox minnətdarıq, doğrudan da bizim üçün çox fəxr edici bir gündür. Sizə çox təşəkkür edirəm. Sağ olun. Mən komandan başlayacağım. Cənab Prezident, sizə öz adımdan, komandan adına sizə çox təşəkkür edirik ki, sizin bu dəyərli vaxtınızı sizə ayırmışsınız. Biz də əlimizdən gələni əsirgəmədik ki, bizə baxan xalqımız sevinsin bizim üçün. Çox sağ olun, çox təşəkkür edirəm. Sağ olun. Cənab Prezident, bu çətin iş qrafikində bizə vaxt ayırmışsınız, sizə təşəkkürümüzü bildiririk. Oyunculara hər dəfə göstərdiyiniz diqqəti biz mini futbolçular hər zaman hiss edirik. Bu Avropa çempionatı ərzində kimə desəydilər ki, Azərbaycan çempion olacaq, heç kim inanmazdı. Amma biz döyüşdəki dəmir yumruğu futbol meydançasında göstərdik. İnşallah gələcəkdə də bütün nə qədər ki yarışlarda iştirak edəcək, hamısında layiqincə öz vətənimizi təmsil edəcək. Çox sağ olun. İcazə edəcəyiniz bizim sizə hədiyələrimiz var.